deyirlər evdə qalın. Ev yoxsa harda qalın? Sənin onun var isə, bizim yox dəyi zalım. Kimdən itab edəm mən, kimə deyim masalım? Allahdan mədə kim var? Anlasın mənim halım. İşləri duruttular, anəm yox əkmək alım. Gəlib də əmr edir, çıxmayım evdə qalım. Harda qalım sən sələ? Qalmayıbdı bir dalım, haqqı qonuş bir kərə, sələ imana gəlim. Cebdən param çaldılar, hayatımdan aldılar, ömrə ataş saldılar. Tükəndi hal əhvalım. Mən də sən dəqiləm, əlim uzadım çalım. Haram mal bizə düşməz, yeməmişəm halalım. Bəla sizi üçün gəldi, mənim yoxdur bir malım. Sən ölümdən qorxusan, mənim isə əməlim. Sən o günah dolubdur. Mənim boşdur çuvalım. Mənim boşdur çuvalım.